Eğer halan bilse onda her şey bitecek. Ben görüntüleri, şekilleri görmek istiyorum mümkünse. Gülnareni evden kov oğlum. Ben kararımı değişmeyeceğim ana. Elişir'le kaynanam gözele elçi gelirler. Sana bunu demek istiyordum. Diyesen bunu bilmedin ha? İndi onun vəziyyəti lap ağırdı. Qısası 3 gündən sonra toydu. Mən səni görməmək üçün şəhərdə yaşayıram. Belə getsə əlimdən xəta çıxacaq ha. O heç kimi heç vaxt sevməyib. Nə atasını, nə anasını, nə də bizi. Bizim dostluğumuzu düşmənçiliyə çevirirsən. Çox üzr istəyirəm səndən.